Mələkə xanım baxırsınız və hal-hazırda studiyamızın qonağı Qanun Nəşrlər Evinin direktoru Şahbaz Xudoğlu. Xoş gəlmisiniz. Çox sağ olun. Uzun illər nəşriyyat işindən məşğul olmuşsunuz. Sovetlər dövrü dağıldıqdan sonra oxucuların azalmasından gileylənirlər. Ümumiyyətlə, bu vəziyyəti necə xarakterizə edərdiniz? Bunun üçün müxtəlif səbəblər var və mənə gəlir ki, bəlkə də Sovet hökuməti deyək ki, doğrudan da bu ciddi bir ayıbın üstünü örtürmüş özünün varlığı ilə. Amma nəzərə alaq ki, Sovet dövründə 200-dən çox kitab dükkanı var idi, təkcə Bakı şəhərinin özündə. Amma bugün indi o kitab dükkanları yalnız o qədər azalıb ki, yalnız onlardan 10 dənəsi fəaliyyət göstərir. Belə çıxır ki, təkcə Bakıda 4 milyon əhali yaşayır və 400 minə bir kitab dükkanı düşür. Bu çox faciəvi bir rəqəmdir. Məsələn, Fransada deyək ki, 2000 adama bir kitab dükkanı düşür. Sovet dövründə də təqribən Azərbaycanın vəziyyəti eyni idi. Amma nəzərə alsaq ki, regionlarda ümumiyyətlə kitab dükkanı yoxdur. Deməli, kitab kasıbçılığı və deyək ki, kitab böhranı dövrünü belə deyərik ki, Azərbaycan yaşayır. Yəni, bilirsiniz, bunun çox ciddi bir səbəbləri var və bu səbəblərə də çox ciddi bir islahatlar lazımdır. Deyək ki, Sovet dövründə böyük bir yayım şəbəkələri var idi. Bu yayım şəbəkələri dövlət tərəfindən fəaliyyət göstərdi. VIP kollektor, kənd kitab filan. Bunlar hamısı kənd kitabxanalarını yayan kitab setləri var idi və eyni zamanda şəhərdə kitab dükkanlarının yayan kitab setləri var idi. Onlar hamısı demək olar ki, dağılıb. Onların içərisində yalnız kitab kollektoru fəaliyyət göstərir. Nəzərə alsaq ki, yalnız bunun nəzdində 4000 kitab, demək ki, kitabxanaya bu setin vasitəsi ilə kitab yaymaq olar bugünün özündə əgər xırda bir islahat aparmaqla, onda təbii ki, ən ciddi bir problem bu təşkilatın canlanması problemidir. Bu təşkilat tamamilə yoxa çıxmayıb, ölməyib, amma bu faktiki iflic vəziyyətindədir, heç bir fəaliyyət göstərmir. Və nəticədə oxucu da sizə canlanacaq. Yəni, oxucu bilirsiniz, oxumaq yalnız çox nadir adam, nadir hallardır və nadir adamlar tərəfindən, yəni oxumaq təşəbbüsü ortalığa çıxıbdır. Oxumaq həmişə yuxarıdan gəlməlidir. Oxumaq bir mədəniyyətdir və bu mədəniyyəti hökmən öyrətmək lazımdır. İnsan öz-özünə necə durub göz açıb və oxuya bilər? Gələk bu əlifbanı öyrənsin, sonra kitab oxusun, sonra və tədricən daha qəliz tekstlərlə və nəhayət bu özünü kitabda və kitabın bir parçası kimi hiss etsin və bu oxuyan və mütəmadi olaraq kitabla təmas qura bilən bir insana çevrilsin. Biz bugün həmin insanları itirmişik ki, o insanlar kitabla təmas qurmaq istəmir. O insanlar kitabda heç bir həqiqət tapmırlar. O insanlar kitaba inamları yoxdur. Və faktiki olaraq insanların əgər həyatında bu kitab hansısa bir dəyişiklik etmirsə, onda həmin insan şübhəsiz ki, o kitabı almır. Amma bunu biz mənə elə gəlir ki, demək, yəni oxucuları heç bir halda ittiham etmək olmaz. Birinci növbədə biz kitabı oxucuya çatdırmalıyıq. Necə ki, Sovet dövründə kitablar necə yayılırdı? Kitablar hətta insanların əmək haqqından tutularaq onların yerinə kitab verilirdi. Yəni, məcburi şəkildə də hətta bu olmalıdır sizcə? Əlbəttə, məcburi olmalıdır. Axı, oxumaq məcburi olmalıdır. Bu bir siyasətdir, bu bir mədəni siyasətdir. Öz-özünə insan heç zaman oxumayacaq təbii. Yəni, biz əlifba islahatı aparılıb, bu əlifbada kitablar çıxılıb. Əgər bu əlifba güclə insanlara öyrədilməsə, kim o əlifbanı öyrənəcək? Heç kim. Və bu dünyanın hər yerində elədir. Elə bizə elə gəlir ki, yalnız Azərbaycanda belədir. Xeyr, əsla, elə deyil. Qanun nəşriyyatı yarananda ilk mərhələdə hüquq ədəbiyyatı ilə məşğul idiniz. Amma sonradan çeşid masanın üzərində də gördüyümüz kimi müxtəlif mövzularda kitablar çap edirsiniz. Bunun səbəbi? Hüquq ədəbiyyatı bu gün də bizim prioritet sahəmizdir və hüquq ədəbiyyatını buraxırıq. Sadəcə olaraq, mən bir naşir olaraq fikirləşdim ki, Azərbaycanın yazılan ədəbiyyatı var və bunları sadəcə çap etmək və nizama salmaq lazımdır və oxucuya çatdırmaq lazımdır. Yəni, o yüzdən mən ən yeni ədəbiyyat seriyasını başladım. Və bu ən yeni ədəbiyyat seriyasında gördüyünüz kimi 4 müəllifin kitabı çıxıbdır. Akşin Yenisinin, Sevinç Pərvanənin, Pərvizin, Rasim Qaracanın, bunların kitabları çıxıbdır və indiki halda ilkin göstəricilərə görə mən bu kitabların satışından razıyam. Biz ilk dəfə olaraq Azərbaycanda müəllif-nəşriyyat münasibətlərini normal və hüquqi çərçivələr daxilində qura bildik. Yəni, bizim müəlliflərlə razılaşmamız var, bu razılaşmaya əsasən biz bunu çap edirik və yayırıq və s. və ilaxır. Gələcəkdə hətta bu kitabların yaxşı yayımı təşkil olunarsa, bu kitabların gəlirindən müəlliflərə də qanarar çatacaq. Yəni, bu vaxta qədər hətta Sovet dövründə də heç bir müəlliflə müqavilə əsasında çalışıblar. Müqavilə əsasında çalışıblar, amma daxildə, amma xaricdən ədəbiyyat çap olunanda Sovet dövrünə onların heç bir müəllif hüquqları alınmayıbdır. Müəllif hüquqları müqaviləsi olmayıb. Necə ki, bugün digər bəzi ölkələrdə bu iş yenidə davam etdirilir. Rəsmi müqavilə bağlanır və burada artıq faiz bölgüsü dəmi, yoxsa... Belə deyək, biz
Hələ ki, yəni o mərhələyə gəlib çatmamışıq ki, Azərbaycan yazıcısı kitabının satışından böyük gəlir əldə edə bilsin və bundan və yaxud da nəşriyyat gəlir əldə eləsin və bu nəşriyyat bu gəliri müəlliflə çapı bölsün. Kim, çapı kim maliyyələşdir? Yox, çapı yalnız biz nəşriyyat öz hesabına, öz hesabına edir. Bütün tərtibat, format, bütün məsələlər, şriftin hətta seçilməsini də hamısını nəşriyyat özlərinə götürür. Və mən çox ümid edirəm ki, bu seriya yalnız bu kitablarla tamamlanmır, şübhəsiz. Burada çoxlu gənc yazarlar var, onlar müraciət ediblər. Nəyə əsasən seçirsiniz ki, hansı yazarın əsəri çap olunacaq? Yəni, əsərin keyfiyyəti yoxsa kommersiya baxımından? Mənim ədəbiyyat seçmək üçün kifayət qədər imkanlarım var. O imkanlar ki, birinci, o yazarların əsərləri ilə tanış oluram. Bəzən onları özüm tapıram, bəzən onlar özləri mənə çıxır, bəzən kimsə onun əsərini oxumağı mənə məsləhət görür. Və mən əlbəttə bunları müəyyən insanlarla da məsləhətləşirəm. Ədəbiyyatı bilən, zövqü bilən və yaxud da özüm hər hansı bir qərar qəbul edirəm. Amma mənim qərarım elə olmalıdır ki, yəni həm bazarda yayılmaq şansı olsun, kitabın satılmaq şansı olsun, həm bizə ziyan olmasın, həm də ki, müəllifin özünə ziyan olmasın. Yəni, demək istəyirəm ki, bir kriteriyalar müəyyəndir. Əsər keyfiyyətli olmalıdır, şübhəsiz dili, ədəbiyyat dili olmalıdır, uyğun olmalıdır və eyni zamanda, yəni, demirəm ki, yüksək ədəbi dəyərlərə cavab verməlidir, amma hər halda bizim standartımıza uyğun olmalıdır. Yəni, müəyyən standartlar var və biz o standartları müəyyən etmişik. Deyirlər, internet kitabı yedi. Tərasınız mı bu fikirlə? Bu yaxınlarda mən nəşriyyatlar arasında sorğu keçirdim və 17 nəşriyyat, 24 nəşriyyat arasında sorğu keçirdim. Bəlli oldu ki, ümumiyyətlə, orta, hər bir nəşriyyatın orta kitab çap etmək gücü 50 kitabdır. Bunu üst-üstə gələndə təqribən 1200, bu nəşriyyatlar ildə 1200 kitab dərc edirlər. 1200, nəzərə alsaq ki, əhalimizin sayı 9 milyondur və bunu 1200-ə böləndə 900 minə bir dənə kitab düşürür. Bu ağlamalı bir rəqəmdir, bilirsiniz. Bəlkə ümumilikdə menedjer və hər hansı bir kitabın və ya əsərin ayrı-ayrılıqda PR işi düzgün qurulmayıbdır. Dünyanın hər yerində kitab doğruna da mədəniyyətin böyük bir hissəsidir. Hətta, indi siz burada elektron nəşrlərdən söhbət düşdü, bugünün özündə Avropa ölkələri arasında sorğu keçiriblər və Avropa Birliyinin ümumi tərtib elədiyi siyahıya əsasən ən böyük dövriyə, maliyyə dövriyəsi kitaba məxsusdur. Hətta filmlər də o dövriyəni aşa bilmir. Özdə bu cür kitaba, elektron kitaba yox. O bazarın içərisində 10% yeri elektron kitab tutur. O elektron kitabın Azərbaycana gəlib və Azərbaycanda hələ bu işin texniki tərəfinin qurulmasına bir neçə il lazımdır. Bunu həyata keçirmək, bu uzun bir prosesdir və mənə gəlir ki, bunun haqqında danışmağa vaxt sərf etmək lazım deyil. Mən, bilirsiniz, və mədəniyyətin əgər bir hissəsidirsə, hökmən bununla bağlı buna bir mədəni dəyər kimi baxmaq və bunun təbliği ilə hər kəs məşğul olmalıdır. Televiziyalar, qəzetlər, filan. Mən əgər bunu öz hesabıma nəşr edirəmsə və əgər mən ildə, Orxan Pamuk'u mən çap elədim, il yarımda cəmi 500 satıldı. Da, Orxan Pamuk dünyanın çox dillərinə çap olunub. Hər yerdə də yüksək tirajla satılır. Azərbaycanda 500 satılır. Da, bundan böyük, yəni... Azərbaycan oxucusu brend axtarmır. Yəni, marka olaraq ki, bu Dan Brown-dur, bu Paulo Coelho-dur. İndi məsələn, mən Heta Miller'in müəllif hüquqlarını almışam və Azərbaycanda Heta Miller son Nobelçi olubdur. Onun yayımı ilə, daha doğrusu onun tərcüməsi üzərində indi hal-hazırda iş gedir və bu yəqin Azərbaycanda da çap olunacaq. Amma mən əmin deyiləm ki, bu Azərbaycanda çap olunacaq deyib, düzdür, biz onu 500 çap eləyəcəyik. Amma necə edək ki, bu 500 yox, bu deyək ki, 5000, 10000, 15000 satılsın. Tirajlar bir o qədər də yüksək olmasa belə, amma yenə də kitab nəşrində də piratçılıq var mı? Ümumiyyətlə, çox ciddi bir problemdir. Biz bu pirat məsələsi ilə bağlı dəfələrlə müraciət eləmişik hüquq mühafizə orqanlarına, hətta bundan bağlı cinayət işləri də açılıbdır. Amma sonra bu sahədə hələ ki, cinayət məsuliyyətində cəlb olunan bir adam yoxdur, doğrusu. Amma çoxlu kitablar var ki, onlar həqiqətən də pirat üsulu ilə çap olunurlar. Bu, ümumiyyətlə, bilirsən necədir, mən bunu 28-də kitab satanlarda günahı görmürəm. Deyək ki, Azərbaycanda çoxlu ciddi kitablar nəşr olunur da, fəlsəfə ilə bağlı, elə dünya ədəbiyyatı ilə bağlı filan. Piratın başlanğıcı oradandır. Yəni, müəllifin hökmən icazəsi alınmalıdır. Hətta bu müəllif Amerikada yaşayırsa və yaxud o rəhmətə gedibsə, onu nəşr edən nəşriyyat varsa, ondan hökmən icazə alınmalıdır. İcazə alınmasa, bizdə onu sən bərli, bəzəhli, gözəl keyfiyyətlə çap etdin,
hətta pulsuz da oxuculara payladın. Amma o müəllifin həyatında və tarixində heç yerdə qeyd olunmayacaq ki, onun kitabı Azərbaycan dilinə tərcümə olunub. Azərbaycanda onun kitabı çıxıbdır. Çünki ondan müəllif hüquqları alınmayıb. Yəni bu müəllif hüquqları bugün dünyanın hər yerində çox ciddi narahatçılıq yaranan bir mövzudur. Və buna da müxtəlif, deməli, yüksək səviyyədə buna əməl olunmalıdır. Deyək ki, əgər mən xırda bir nəşriyyat, Hete Millerin və yaxud Bernard Schlingin əsərini çap etmək istəyirəm və müraciət edirəm, onu müəllif hüquqları alıramsa, onda ciddi-ciddi qoskoca bizim nəşriyyatlar niyə müraciət edib müəllif hüquqları almır? Və sabah axı bu beynəlxalq skandala çevrilə bilər, başa düşürsünüz. Yəni demək istəyirəm ki, piratın bizdə bir yüksək səviyyəsi var, bir də aşağı səviyyəsi. Aşağı səviyyəsi zaman-zaman bunu aradan qaldırmaq olar. Amma əgər yüksək səviyyədə bu məsələlər hüquqla nizamlanarsa. Bu yaxınlarda biz belə bir kitab buraxdıq. Bu Azərbaycanda ilk kitabdır, Səlcuqlu dövlətləri və Atabəylər tarixi. Bunu da biz